Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugünkü videomuzda plastik qablardan belə minyatür saxsı qablar hazırlamağı göstereceğim. Bu minyatürleri istəsəniz sadece suvenir kimi de istifadə edə bilirsiniz və yaxud da novruz səbətlərinə qoymaq üçün de hazırlaya bilirsiniz. Göstərdiyim bütün qabların hazırlanma qaydasını ardıcılıqla göstereceğim. Həm qıda, həm də təmizləyici, yücü vasitələr olan bu plastik qutuları istifadə edildikdən sonra atmayın. Bəzi hissələri bizə lazım olacaq. Zövqümüzə uyğun olaraq başqa forma qablardan da istifadə edə bilərsiniz. Qapaq hissəsini də kəsib çıxardacağım. Bu qabları boyamaq üçün məndə belə saxsı rəngi boya var. Akrilik boyadı. Fırçanı suya batırmadan boyayacağım. Çünki plastik qutu üzərində boya biraz axır. Ona görə nə qədər qatı olsa bir o qədər yaxşıdır. Yəni adi kağız üzərində şəkil çəkdikdə boyanı suya batırdıq ki qatı olmasın, biraz durulaşsın. Amma plastik qutu üzərində buna ehtiyac yoxdur. Əksinə olaraq boyanı qatı eləmək lazımdır ki daha asan rəngləyə bilək. Qutunun rəngi tünd olduğu üçün boya çəkəndən sonra altdan izlər bilinəcək. Ona görə bir dəfə çəkib qurumağı gözləyəcəm. İkinci dəfə üzərindən bir də çəkəcəm. Bu ara naxışları yaxşı boyamağa diqqət edin. Rəng qalmasın, altından bilinməsin. Gördüyünüz kimi altında göy rənglər biraz bilinir. Ona görə üzərindən ikinci dəfə rəngləyirəm. İlk saxsı qabım hazırdır və üzərinə belə həsir parça örtmək istəyirəm. Kənarlarını da belə kəndir iplə bağlayacağım. İstəyirəm ki, həsir parçanın kənarından 1-2 ilmə ip çıxardım. Biraz saçaqlı olsun bütün kənarları. İp istəmirəm kənar hissələrdən yuxarı qalxsın. Ona görə bəzi yerlərdən kleyləyəcəm. İlk minyatür modelimiz hazırdır. İkinci modelə başlaya bilərik. Yine yücü vasitə olan plastik qabdan istifadə edəcəm. Bu hissəni kəsib götürəcəm. Qabımızın altlıq hissəsi üçün əvvəlcə karton kəsəcəm ölçüsünə uyğun. Mən yenə eyni boyadan istifadə edəcəm. Amma əvvəlcə istəyirəm ki, saxsı qabımızın ağzına biraz kley vurum. Yəni kəsdiyim hissənin izini itirmək üçün və eyni zamanda küplərdə, saxsı qazanlarda biraz ağız forması
daha çıxıntılı olur. Yəni qabın özü ilə bərabər bitmir. İstəsəniz kley bir dəfə quruyandan sonra ikinci dəfə üzərindən gedə bilərsiniz ki, daha çıxıntılı olsun kənar hissələri. İstəsəniz ağız hissəyə kley vurmadan kəndir ip də yapışdıra bilərsiniz. Boyadıqda hamısı bir rəng olacaq, yəni bilinməyəcək. Mən kəndiri yuxarı hissəyə vurmadım. İstədim bu formanda sizə göstərim. Mən bu kəndiri saxsı qabımızın aşağı hissəsinə yapışdıracağım. Bütün hissələri yapışdırandan sonra boyamağa davam edirəm. İkinci miniatürümüz də hazır olduğuna görə digər miniatürə başlaya bilərik. Bu dəfə şirə üçün nəzərdə tutulan qutudan istifadə eləyəcəm. Yenə orta hissəni kəsib götürdüm. Bu formada yerləşdirəcəm kardon üzərinə. Bu dəfə kardon kəsmək üçün qabın ölçüsünü almayacağım. Əvvəlcədən üzərinə yapışdıracağım. Çünki qabı tam dairə formada yapışdırmaq istəmirəm. Biraz oval forma, əlimlə oval forma verib daha sonra yapışdıracağım. Yəni belə tam dairəvi deyil, biraz əlimlə kənar hissələrə ovallıq verdim. Bəzi hissələrdə boşluq qalıb, oranı da kley eləyəcəm. Kley tam quruyandan sonra kəsirik. Bundan öncəki qabda alt hissədə istifadə etdiyim kəndiri bu dəfə saxsı qabımızın ağız hissəsinə yapışdıracağım. Yenə göstərirəm, belə ip yoxdursa kəndirdən də istifadə edə bilərsiniz. İndi isə qulplarını hazırlamaq istəyirəm. Bunun üçün belə biraz yumuşaq naqildən istifadə edəcəm. 5 cm ölçülü 2 ədəd naqil kəsəcəm. Yəni bu naqil nə tam yumuşaqdır, nə də çox sərtdir. Əlinizlə forma verə biləcək şəkildədir. Biraz başlıq hissəni bükmək əllə çətindir. Ona görə kəlbətindən istifadə elədim. Hər ikisinə eyni qayda ilə simetrik forma verdim. Daha sonra yapışdıracağım. Kleyi qulpun ön hissəsinə və aşağı hissələrinə vurdum. Yəni qulpları hazırlayandan sonra yapışdırmadan öncə qabın kənarlarına tutun. Hansı hissələr qaba toxunursa ora kley vurun.
Mənim qabım artıq hazırdır. Yenə boyamağa başlayacağım. Yalnız kəndir hissəni içərdən də boyadım ki, görünməsin. Amma digər hissələri şəffaf olduğu üçün yalnız üst tərəfdən boyadıqda içərdən də görünür. Amma kəndir hissəni, qulp hissənin hər tərəfini yaxşıca boyamağa çalışın. Üçüncü model miniatürümüz də artıq tam hazırdır. Digər modelimizə başlayacağım. Bunun üçün belə hazır formada sirkə qutuları var satışda. Mən bu qabı özüm heç bir hissəsini hazırlamayacağım. Elə hazır formada üzərini boyayıb miniatür kimi istifadə edəcəm. İstədim ki, sizə də göstərim ki, yeni bir fikir olsun. Bəlkə işinizə yarayar. Bütün hissələrimi boyadım. Və sonuncu model miniatürümüzə başlayacağım. Bu dəfə də yenə yuxarı hissəsini kəsib götürəcəm. Daha sonra qapaq hissəni kəsib götürəcəm. Amma birbaşa qayçıyla deşmək biraz çətindir. Çünki qapaq hissə qalındır. Ona görə əvvəlcə bıçaqla kəsib, daha sonra qayçıyla kəsəcəm. Yenə altlıq kəsmək üçün karton üzərinə qoyub alt hissənin ölçüsünü alıram. Daha sonra kəsəcəm. Altlıq hissə də hazırdır. Qulp hazırlamaq üçün bundan öncə olduğu kimi yenə eyni qaydada hazırlayacağım. 5 cm ölçü kəsəcəm. Hər iki qulpu eyni qaydada simmetrik formaya saldım. Yenə də hansı hissələr ki qaba toxunur, o hissələrə kley vurdum. Ağız hissəyə kley vururam ki, saxsı qab formasına daha çox bənzəsin. Mən kleyi bir qat vuracağım. İstəsəniz iki qat vura bilərsiniz və yaxud da bundan öncəki modellərdə istifadə elədiyim kimi ip yapışdıra bilərsiniz. Yenə eyni qaydada boyamağa başladım. Ara hissələri yaxşı boyayın ki, boşluq qalmasın. Boya işini qutarandan sonra son model miniatürümüz də hazır olmuş olacaq. Hazırladığımız miniatürləri yenidən göstərmək istəyirəm. Bizi izlədiyiniz üçün hər birinizə təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza dəstək olmaq üçün videolarımızı bəyənməyi və rəy bildirməyi unutmayın.